Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Gün 4 may 2020-ci il, bazar ertəsi, növbəti dərsimizə başlayırıq. Növbəti dərsimiz Azərbaycanda xanlıqların yaranması mövzusudur. Azərbaycan ərazisində xanlıqların yaranmasının səbəbləri nə idi? Azərbaycan ərazilərinin hissə isə parçalanmasına daha doğrusu ehtiyac var idi mi? Və bununla bağlı biz mövzunu şərh eləməyə can atacağıq, şərh eləyəcəyik. Məlumdur ki, 1747-ci ildə Nadir Şah suiqəst nəticəsində öldürüldü və onun yaratdığı böyük bir imperiya parçalanmağa başladı. Ölkədə feodal ara müharibələri qızışdı və bunun da yaranmasının, yəni xanlıqların da yaranmasının əsas səbəblərindən biri ara müharibələrdə baş vermiş pərakəndəlik, hərc-mərclik və müəyyən səbəblər. Hansı idi bu səbəblər? Biz əsas səbəblər haqqında bunları deyə bilərik ki, birinci, Nadirin yaratdığı dövlətin suqutu ilə feodal pərakəndəliyinin yaranması, ikinci, iqtisadi əlaqələrin zəifliyi, üçüncü isə natural təsərrüfatın üstünlüyüdür. Fikir verirsiniz uşaqlar və burada bu səbəblərin içərisində nələr var? Deməli, nə qədər Nadir hakimiyyəti güclü idi, nə qədər ki, Nadir nəinki Azərbaycan ərazisində, hətta Azərbaycan ərazisindən kənarda böyük bir imperiya malik oldu, hətta Hindistana qədər gedib çıxa bildi. Və bunun idarə olunması əlbəttə, məsələn, çox da asan deyildi. Əlbəttə, ölkə daxilində narazı qüvvələri də var idi. Hətta Azərbaycanın öz ərazisində Nadirə qarşı müəyyən üsyanlar, hərəkətlər başlamışdı. Bu da vergilərin üstünlüyü ilə bağlı idi. Nadirdən əvvəl Səfəvilər dövlətinin xəzinəsinin boş olması, o cümlədən artıq hərbdə iştirak edən əsgərlərinin maaşlarının verilə bilməməsi Nadiri məcbur eləmişdi ki, müəyyən qədər vergiləri artırsın. İqtisadi əlaqələr artıq zəifləmişdi. Yəni, şimalla cənubun arasında, hətta nəinki şimalla cənubu, hətta məsələn, yaxın şəhərlər arasında, Bakı ilə Quba arasında, Quba ilə Qarabağ, Şuşa arasında, Şuşa ilə məsələn, Taşkid, Naxçıvan arasında, yaxud xarici, daha doğrusu cənub arasında artıq əlaqələr yox idi. Artıq var olsa da çox zəif idi. Və bunlar da artıq ölkədə hərc-mərcliyə gətirib çıxarırdı. Azərbaycan arasında həm şimalda, həm cənubda hər ikisində xanlıqlar yarandı və Nadirdən sonra bir neçə tarixi şəxsiyyət ayağa qalxıb hakimiyyəti bərpa eləmək, daha doğrusu şah olmaq, şahlıq iddiasında olanlar əraziləri həm birləşdirmək, həm də ki, o ərazini idarə etmək qüdrətinə malik olan insanlar idi ki, hansı ki, bunlar ayağa qalmışlar. Bunlardan biri elə Nadirin əmsi oğlu, deməli, Urmiyəli Fətəli xan idi, ikincisi Məmməd Həsən xan idi, hansı ki, Cənubi Azərbaycanın Astrabad şəhərindən ayağa qalmışdı. Vaxtı ilə sürgün olunanlardan idi Azərbaycandan və üçüncü şəxs isə deməli, əslən fars olan Kərim xan Zənd idi ki, bunlar istəyirdilər ki, İranda hakimiyyətə gələnsinlər, şahlığı ələ keçirsinlər. Azərbaycan ərazisində demək olar ki, 20-yə yaxın xanlıqlar yaranmışdı. Bu xanlıqların
müəyyən hissəsi cənubda, müəyyən hissəsi isə şimalda yaranmışdı. Cənubda yaranan xanlıqlar Təbriz, Urmiyan, Marağan, Ərdəbil, Xoy, Qaradağ və ilaxır məsələn xanlıqlardan ibarət idi. Şimalda isə Bakı, Quba, Qarabağ, Şamaxı, Şəki, Naxçıvan, İravan və Lənkəran və ilaxır. Yəni, haradasa 20-yə yaxın bir xanlıq, daha doğrusu 20 xanlıq var idi. Bunlardan əlavə həmin ərəfələrdə məlikliklər və sultanlıqlar yaranmışdı ki, bu sultanlıqlar içərisində biz hansı sultanlıqların adını çəkə bilərik? Sultanlıqlar Şəmşəddil, İlisu, Qəbələ, Ərəş, Qazax sultanlıqları idi ki, bunlar da özlərinin idarə formasını yaratmışdılar. Bir də ki, Azərbaycanın cənub şərqində, üzr istəyirəm qərbində, deməli, Çar Balakən cəmaatlığı idi ki, onlar da öz idarə üsulları qurmuşdular. Xanlıqların yaranması daha doğrusu Azərbaycan üçün heç bir müsbət əhəmiyyətli bir şey gətirmədi. Biz xanlıqların yaranması haqqında qısaca məlumatlar verək, çünki vaxtımızla o qədər də çox olmur və bu xanlıqların bir-birinə olan münasibətləri, bir-birinlə iqtisadi əlaqələri, siyasi əlaqələri, yəni artıq sosial, iqtisadi, siyasi əlaqələrin zəifliyi nəticəsində biz görəcəyik ki, doğrudan da Azərbaycan torpaqları işğalçı qoşunlar tərəfindən, işğalçı ölkələr tərəfindən artıq ələ keçirilir və bunun nəticəsində də Azərbaycan parçalanmış hala gəlib, düşür və bugünkü gün biz bunun əziyyətini çəkirik. Urmiya xanlığından başlayaq. Urmiya xanlığı Azərbaycanın cənubunda, cənub-qərbində yaranmışdı. Urmiya xanlığının yaranması bir növ həm də ki, öz ətrafında başqa xanların birləşdirməsinə də gətirib səbəb oldu. Yəni, bayaq dediyim ki, Məfşarlar sülaləsindən olan Urmiya xanı Fətəli xan istəyirdi ki, şahlığı ələ keçirsin. Çünki bu deyirdi ki, artıq yəni əmimdən sonra mənim hüququm çatır ki, mən şah olum. Ona görə də istəyirdi yaranmış pərakəndəlikdən, yaranmış vəziyyətdən istifadə eləsin. Torpaqların bir çox torpaqları özünə birləşdirsin. O cümlədən ətraf qonşu torpaqları, qonşu əraziləri, yəni Marağanı, belə deyək, Sərabı, Təbrizi, Qaradağı, o cümlədən Nasım və İrvanı birinci istəyirdi ki, özünə birləşdirsin. Və bu münasibətlə də 1751-ci ildə əmisinin sərkərdəsi olan, yəni Nadirin sərkərdəsi Azad xanı öz tərəfinə çəkmişdi və Azad xanı da İrəvan xanlığına tərəf istiqamətləndirdi. Yəni, onun üzərinə göndərdi ki, İrəvan xanı ilə söhbətlər aparsın, əgər birləşməsə bir güc göstərsin ona. Və İrəvan xanı Mir Mehdi xan bunun vəziyyəti gördü, bilirdi ki, bu elə-belə asan başa gəlməyəcək. Ona görə də Kartal xanı 2-ci İraqliya, İraqlidən daha doğrusu kömək istədi. 2-ci İraqlı Qazax və Borçalı Azərbaycanlılarından qoşun toplayaraq artıq döyüşmək, vuruşmaq iddiasına gəlib çıxdı. Və doğrudan da burada müsbət bir məsələ həll olundu. Yəni, artıq Azad xanı geri qaytara bildilər. Yəni, döyüş zamanı geri qaytara bildilər. 18-ci əsrin 50-ci illərində də Fətəli xan artıq Əvşarla Kərim xan Zənd arasında artıq ziddiyyətlər başladı. Yəni, hakimiyyət uğrunda ziddiyyətlər başladı. 52-ci ildə, 1752-ci ildə Fətəli xan Miyanə döyüşündə, deməli, Kərim xan Zəndi və Qəmşə döyüşündə isə onun qardaşı İskəndəri məğlub edərək, hətta İskəndəri burada
idam elətdirdi. Fətəl xan Əfşarla eyni vaxtda Şimalı İran, İranda möhkəmlənən Məmmədəsən xan arasında da müəyyən belə deyə də qarşıdurmalar başladı. Çünki Məmmədəsən xan Qazar Astrabaddan ayağa qalxmışdı və Astrabaddan istəyirdi ki, o da əraziləri tutmaqla və Kərim xan zəndə qarşı həm də ki, hansı ki şah iddialığında olan xanlara qarşı mübarizə aparsın və hakimiyyəti ələ keçirsin. Fətəli xan Əfşar 1759-cu ildə Qarabağda hakimiyyətdə olan Pənahəli xanla siyasi söhbətlər apardı. Amma məcbur oldu, qoşun da yer etdi və Qarabağ xanı Pənahəli xan Fətəli xanından asılığı qəbul elədi və İrəvan, Şəki, Ərəş də tabi edildi. Tabi ediləndən sonra Kərim xanın şahlıq iddiasında olması, şahlıq iddiasında iddiasına düşməsi bunu heç vaxt, məsələn, saçlı qoymurdu, narahat edirdi. Məhz buna görə də fikirləşirdi ki, yəqin ki, bunlarla, yəni xanlarla da əlaqələrin, Kərim xan zəndi, əlaqələrin münasibətlərini yaxşılaşdırmaq istəyirdi ki, bunlardan istifadə edib Urmiya xanı, Fətəli xana qarşı istifadə eləsin. 1760-cı ildə Kərim xan zənd Təbrizi mühasirəyə alır. 4 aylıq mühasirədən sonra 1761-ci ildə artıq Kərim xan hücuma keçir və Fətəli xan Əfşar tərəfindən Qarasamən döyüşündə yenidə məğlub edilir. Kərim xan güclənmiş qoşunla təzədən Təbrizə hücum eləyir. Təbrizə hücum eləyir və Təbriz tutulur. Fətəli xan Urmiya qalasına çəkilir və 1763-cü ildə 9 aylıq mühasirədən sonra artıq Urmiya şəhərində alınır. Yəni Kərim xan tərəfindən Urmiya şəhərində alınır və Fətəli xan əsir düşür. Deməli Kərim xan Fətəli xan üzərindəki bu qələbəni bayram eləmək üçün Şiraz qonaqlı deyilən bir qonaqlıq təşkil edir. Yəni qonaqlığa dəvət edir xanları. Bu xanlar kimlər idi? Qarabağlı Pənahəli xan Xoylu Şahbaz xan, o cümlədən əsir götürülmüş Urmiyalı Fətəli xan və bir neçə bundan başqa xanlar artıq Kərim xan zənd tərəfindən Şiraz qonaqlığına dəvət olunur və bunlar Şiraz qonaqlığı demək olar ki, bir siyasət idi. Kərim xan qardaşının qisasını almaq, daha da almaq üçün bu işi təşkil eləmişdi və doğrudan da Kərim Şiraz qonaqlığında əsas məqsəd bir də Azərbaycan xanların vətənlərindən uzaqlaşdırmaq və bu yolla onları zəiflətmək, o cümlədən gələcəkdə onların torpaqları ələ keçirtmək məqsədi güdürdü. Lakin Şiraz qonaqlığı belə deyək, nəticə vermir və nəticədə Urmiyalı Fətəli xan da edam edilir. Fikir verirsiniz, məsələn, xırda bir dövlət içərisində, belə deyək də, yəni, məsələn, dövlət deyəndə, xanlıqlar içərisində bu ziddiyyətlərin heç bir müsbət tərəfi görünmür. Bunu biz Xoy xanlığında da, Təbriz xanlığında da, Qaradağ xanlığında da, Ərdəbil xanlığında da görürük. Biz həmin xanların əgər təsnifatına nəzər salsaq, biz görərik ki, hər biri 18-ci əsrin ortalarında artıq xanlığı yaradıblar. Biri Dümbülü tayfasını, məsələn, Xoy xanı Dümbülü tayfasından olan
nümayəndələrin əlində idi, hansı ki Əhməd xan 1763-cü ildə bu xanlığı yaradır. Kartl sarlığı ilə bunun arasında əlaqələr, diplomatik əlaqələr var, olur. Bir müddət İrəvan, Naxçıvan və Qarabağ xanlıqları ondan asılı vəziyyətə düşürlər. Naxçıvan xanlığı ona qonşu xanlıq idi və istəyirdi ki, həm Naxçıvanı, həm İrəvanı və digər xanlıqları da özündən asılı vəziyyətə salsın. Amma 18-ci əsrin ortalarında xanlığın bütün xanlıqlar özünə tabi etməyə çalışan Əhməd xan nəhayət 1783-cü ildə Urmiya ilə onun müttəfiqi Sərəb xanlığının qoşunları məğlub edir. Lakin hakimiyyət uğrunda gedən mübarizə artıq Xoy xanlığını zəiflədir və başqasının asıl vəziyyətə düşməsinə gətirib çıxarır. 18-ci əsrin ortalarında artıq Təbrizli Əmiraslan xan tərəfindən yaradılan Təbriz xanlığı Təbriz xanlığının daha doğrusu mərkəzi Təbriz şəhəri olur. Təbriz xanlığı Urmiya xanlığının asıl vəziyyətə düşmüşdü. Mən bayaqları sizə qeyd elədim, dedim. Təbriz xanlığı Urmiyalı Fətəli xan tərəfindən alındıqdan sonra Fətəli xan Təbrizin idarəsini Necəb Qulu xan Dümbiliyə tapşırır. Və Fətəli xan Əfşar 1763-cü ildə rəhmətə gedəndən sonra isə Təbriz xanlığı artıq yenidən öz müstəqilliyi davam elətdirir. Xanlığın inzibatı cəhətdən 3, yəni Təbriz, Güney, Mərənd vilayətlərinə bölünməsi tarix bizə göstərir. Xanlığın da 10 min nəfərdən ibarət daimi qoşunu olduğu məlumdur. Ərdəbil xanlığın əsası 18-ci əsrin ortalarında Şahsevən tayfasından olan Bəbir xan qoyur. Bəbir xan mərkəzi Ərdəbil şəhərini seçir. Bunun da 3000 nəfərlik daimi ordusu var idi. Onun oğlu Nəzərəli xanın dövründə isə zəndlər və qazarlarla artıq münasibətlər kəskinləşir və bunların arasında artıq bir neçə dəfə qarşılaşma yaranır. Nəzərəli xan diplomatik yolla Qarabağ xanı İbrahim xanla istəyir ki, dostluq əlaqələri yaratsın və buna da nail olur və 1784-cü ildə Qubalı Fətəli xan deməli zum edir, Ərdəbil və Mişkini tutur. Artıq ondan sonra Fətəli xan Ərdəbili tərk eləyir. Bunlardan sonra hakimiyyətə gələn Nəzir xanın dövründə xanlıq qazarlardan artıq asılı vəziyyətə düşür. Və bu belə bir hadisələri Şəki xanlığı haqqında da deyə bilərik, Şamax xanlığı haqqında da deyə bilərik və digər xanlıqlar haqqında da deyə bilərik. Mütəssir hər bir xanlıq haqqında xanlıqdan mən lazım olan vacib şeyləri istəyirəm, sizə çatdıram. Xanlığın əsasın, məsələn, Şəki xanlığının əsasın Hacı Çələbi xan hələ Nadir Şah sağ olarkən artıq onu yerli əhali xan seçmişdi. Yəni, o xanlığın idarəsi 1743-cü ildən başlayır. Nadir Şahın ölümündən sonra Hacı Çələbi xanlığı möhkəmləndirmək və ərazini genişləndirmək üçün bir sıra tədbirlər görür, Təbriz və Qarabağ xanlıqlar üzərinə yürüşlər təşkil edir, lakin bunlar nəticəsiz alınır. Burada əsas vacib olan bir şeyi qeyd edeyim ki, Şəki xanlığının güclənməsi həm Azərbaycan xanlıqların, həm də ki, belə deyək ki, ikinci Kartl Çarı ikinci İraqlını çox narahat edirdi. Və buna görə ikinci İraqlı siyasət işlədərək Azərbaycan xanlarının bir neçəsini özünə tərəf çəkməyə can atdı və Bayat savaşı deyilən, daha doğrusu Bayat adlanan yerdə, Bayat qalası deyilən bir yerdə
artık Qarabağ xanlığını ərazisi Şabağ xanlığın qoşunlarının ilə birlikdə Qarabağ xanlığının Bayaz Savaşı qalasındakı ərazisi mühasirəyə alınır. Bu aydan artıq davam edən, daha doğrusu bir ay çəkir bu. Bir aydan artıq davam edən və tarixə Bayaz Savaşı adı ilə tarixə düşən müttəfiqlər qələbə qazana bilmirlər. Geri qayıdan Hacı Çələbi deyir ki, Pənahəli xan bir sikkəsiz gümüş idi. Yəni, tuta bilmirlər. Tuta bilməyəndən sonra Qarabağ xanlığı və Şəçin xanı geri qayıdan da öz yaxın adamlarına deyir ki, sərkərdələri nə deyir ki, deyir, Qarabağ xanı bir sikkəsiz gümüş idi. Biz getdi günah. Yəni, sikkə burada qayıtdı. Yəni, bu demək idi ki, artıq onun məğlub olmaması artıq onun şanı müəyyən qədər artırdı. Qızılqayət xəyanəti deyilən bir xəyanət bu nədir? Bayaq dediyim kimi, ikinci kartlı Azərbaycan xanlarının ətrafına toplamaq və Şəki xanlığına qarşı mübarizə aparmaq üçün müəyyən tədbirlər görürdü. Bu tədbirlərdən biri 1751-ci ildə artıq Hacı Çələbi Gürcülər üzərinə hücum eləyəndən sonra başladı. 1751-ci ildə Hacı Çələbi Gürcülər üzərində qələbə çalır və qələbədən sonra Hacı Çələbiyə 2-ci İraqlının təşkili ilə Xeytəsəri Qarabağ xanlığı arasında Yəni, bunlar arasında artıq ittifak yaranır. Hacı Çələbiyə qarşı İraqlının təklifi ilə demək olar ki, Kaxetiya və Qarabağ xanlığı arasında yaranan ittifak. Sonradan bu ittifaka kimlər qoşulur? Gəncə xanlığı qoşulur, Qaradağ xanlığı qoşulur, Naxçıvan qoşulur, İrəvan xanlığı qoşulur. Və bunlarla yanaşı bir ikisi də qoşulur, yəni bir ittifak yaradırlar. Sonradan 1752-ci ildə, yəni artıq İraqlının hərbi dəstəsi qəfildən hücum edir və Qızılqaya adlanan yerdə Azərbaycan xanların əsir götürür. Bunlar ittifak bağlayır. Birgə hücum eləməli idi. Ancaq bunları əsir götürür. Bəs nə idi məqsəd bunları əsir götürməkdə? Hələ bundan öncə biz görək bunların talihi necə olur, sonra mən axırda bunları sizə izah edərəm. Bunu eşidir ki, yəni artıq bunların mühasirədə olması və bunların əsir götürülməsini eşidən Hacı Çələbi Onların köməyinə gedir 1752-ci ildə Gəncə ətrafında Şeyx Nizaminin qəbri yanında döyüş baş verir. Bu döyüşdə artıq Hacı Çələbi Azərbaycan xanlarını azad eləyir. Azad eləyəndən sonra Şəki xanlığının qoşunları eyni zamanda Gürcülər tərəfindən götürülmüş Qazax və Borçalı mahallarında işğaldan azad eləyir. Bax, fikir verin, öz qardaş sonradan isə Hacı Çələbinin daha doğrusu ayrazılar götürəndən sonra öz oğlu Ağakişi bəyi ora hakim təyin eləyir. Yəni, Qazax və Borçalı arasına hakim təyin eləyir. Tarixə Qızılqaya xəyanəti ilə daxil olan bu hadisə artıq göstərdi ki, Azərbaycan xanları ümumi düşmənə qarşı birləşməlidir, vahid cəbhədə döyüşməlidir, vuruşmalıdır, öz torpaqlarının düşməndən azad eləməlidir. Amma bunun əksinə olaraq Azərbaycan xanları 2-ci İraqlı ilə, yaxud məsələn Fars mənşəli olan Kərim xan sənlə ittifak bağlayıb digər Azərbaycan xanlarına qarşı döyüşürlər.
Şamaxı xanlığı haqqında qısaca bir şey deyim ki, başqa xanlardan onun fərqli cəhəti, yəni burada iki hakimiyyətliyin baş verməsidir. Artıq Şamaxı xanlığın Hacı Məhəmməd bəy, Məhəmməd Əli Səid və ağası qardaşları tərəfindən artıq idarə olunur. Yəni, məsələn, bunlar tərəfindən xanlıq yaranır və bunlar tərəfindən də idarə olunur. Xanlıq Quba, Bakı, Şəki və Qarabağ xanlıqları ilə həmsərhəd idi. Sonradan artıq iki hakimiyyətlik yenidən bir hakimiyyətliyə çevrilir. Yəni, digər xanlardan fərqli olaraq, bayaq dediyim kimi, bu iki hakimiyyətlik ölkədə öz içərisində hələ hərz-mərzi yaradırdı. Ona görə də hakimiyyət uğrunda gedən çəkimlər xanlığın birliyinə və təsarrufatın inkişafına ziyan vururdu və ilatlara arxalanan Məhəmməd Şəhid xan 1763-cü ildə yeni Şamaxını tutaraq köhnə Şamaxını özünə birləşdirir və hakimiyyəti tək başına idarə eləməyə can atır, ya daha doğrusu başlayır. Quba xanlığı tarixdə müəyyən qədər öz siyasəti ilə deyərmi, ya öz fərasəti ilə mi, böyük bir tarixi faktlar qoyub gedib. Yəni, Quba xanlığı Urmiyəli Fətəli xanla fərqli olaraq, Quba xanı Fətəli xan, yəni hər ikisi Fətəli xandır, yəni biri Urmiyəli Fətəli xandır, biri Quba xanlığı, Quba xanıdır. Quba xanı əvvəl Hüseyin Əli xan tərəfindən daha doğrusu idarə olunub. Xanlığın iqamətgahı Qudat qalası 1735-ci ildə isə sonradan Quba qalası, Quba şəhəri daha doğrusu olur, mərkəz. Və 18-ci əsrin əvvəllərində Salyan Quba xanlığından asılı vəziyyətə düşür. Nadirin ölümündən sonra isə Hüseyin Əli xan irsi hüquqlarından istifadə edərək Salyanı, daha doğrusu Nadirin tərəfindən tutulmuş əraziləri təzədən geri qaytarır, yəni özünə birləşdirir. Burada əsas məsələ nədir Quba xanlığında? Quba xanlığı istəyirdi ki, Azərbaycanın şimal-şərq zonasında ilk olaraq o xanlıqları özünə birləşdirsin. Yəni, burada Qarabağ xanlığından söhbət gedir, Şamaxı xanlığından söhbət gedir, Dərbənddən söhbət gedir, ondan sonra Şəkidən söhbət gedir, Naxçıvan və İrəvandan söhbət gedir, bunlar birləşdirməklə, Ərdəbildən söhbət gedir, birləşdirməklə, Azərbaycanın cənub torpaqlarında, cənub xanlıqlarında özünə birləşdirməklə mərkəzi bir hakimiyyət yaratsın. Ayşaqlar, bir şey qeyd edeyim ki, deməli, Azərbaycan tarixində xanlıqlar, daha doğrusu dövründə xanlıqları birləşdirib vahi bir mərkəzə çevirmək və mərkəzə hakimiyyət yaratmaq üçün bir neçə xanlıq cəhd göstərir. Bunlardan biri Urmiyəli Fətəli xandır, biri Qubalı Fətəli xandır, Şəki xanı və Qarabağ xanlıqları. Yəni, bunlar can atırlar ki, yəni, məsələn, birləşdirsinlər. Ancaq hər biri istəyirdi ki, öz ətrafında birləşdirsin və hakimiyyəti də müəyyən qədər özü yiyələnsin. Quba xanlığı Fətəli xanın adı ilə daha da önəmli sayılır. Fətəli xan Dərbəndi alandan sonra öz xanımı, həyat yoldaşı tutub ikəni, daha doğrusu hələ deyək də Gədişan döyüşü baş verəndən sonra olur bu hadisə. Gədişan döyüşü də 1774-cü ildə Qudat yaxınlığındakı ərazidə baş verir. Fətəli xan bu döyüşdə məğlub olur. Gədişan döyüşünü aparmaq üçün bir neçə xanlıqlar birləşir. O cümlədən Dağıstan Osumisi də bunlara birləşir. Yəni, Şəki xanlığı, digər xanlıqları, bir neçə qonşu xanlıqları özünə birləşdirəndən sonra
deməli Fətəli xanın üzərinə yerir. Yəni müttəfiqlər Qubanı və Şamaxını tuturlar, Dərbəndi də mühasirəyə alırlar. Bu zaman Dərbənd Qubalı Fətəli xanın arvadı deməli Totu Bikə tərəfindən idarə olunur, daha doğrusu müdafiə olunur. Fətəli xan kömək üçün Rusiyaya müraciət edir. Və doğrudan da oradan kömək gəlir və Qubanı da, Dərbəndi də artıq geri qaytarır. Azərbaycanın cənub torpaqlarını, o cümlədən Quba xanlığına birləşdirmək üçün Dərbənd və Dərbənd ətrafı bir neçə ərazini, yəni Dağıstan usmisi, Dağıstan belə deyək də xanların özünə birləşdirmək üçün müəyyən siyasətlər həyata keçirir. Yəni 1784-cü ildə Ərdəbil və Meşin şəhərlərin ələ keçirir. Amma Azərbaycan torpaqlarında torpaqlarına yürüşdən Rusiyanın narazı qaldığını görür və Rusiya ilə münasibətləri korlamamaq üçün bu Ərdəbili tərk edib geri qayıdır. Fətəli xanın Azərbaycan torpaqlarının yürüşü, Azərbaycan torpaqlarının yürüşü Rusiya tərəfindən qarşılanmasının, narazı qarşılanmasının daha doğrusu əsas səbəbləri hansılar idi? Birinci, Rusiya öz sərhədlərinə yaxın rayonda güclü bir ya xanlıq olsun, ya nəsə bir dövlətin olmasını istəmirdi. İkinci, Quba xanlığının güclənməsini də Rusiya istəmirdi. Buna görə də Fətəli xan bütün Azərbaycan torpaqlarını vahid dövlətdə birləşdirə bilmədi. Bunun əsas səbəbləri nə idi? Səbəbləri birinci, Azərbaycan xanlarının birləşdirmə məsələsində, öz torpaqlarının birləşdirmə məsələsində ona öz, daha doğrusu, torpağın işğalı kimi baxması. Yəni, məsələn, hansı bir ərazini işğal eləyəcəksə, ona işğal kimi baxmaq. İkinci, iqtisadi əlaqələr zəif idi, iqtisadi əlaqələrin zəifliyi. Bir də ki, xaricdən gələn olan müdaxilələr. 1789-cu ildə Fətəli xanın ölümündən sonra hakimiyyətə onun oğlanları gəlir. Şəki, Bakı, Şamax xanlıqları artıq Quba xanlığını bu ərəflərdə tabiliyindən çıxır. Bu vaxtda yəqin ki, siz mazirədən oxuyacaqsınız Qarabağ xanlığı da, İrəvan xanlığı da, Naxçıvan xanlığı da, Lənkəran xanlığı da eyni məqsədlər, eyni ideya, eyni fikirlə hərəkət edirlər və buna görə də heç birisi qələbə qazana bilmirlər, heç birisi də belə deyək də, yəni istəmirlər də özü gedib, məsələn, desin ki, bax, mən də sənə birləşmək istəyirəm, gəlin torpaqlarımızı birləşdirək, gəlin xanlıqlarımızı birləşdirək, gəlin mərkəzi bir hakimiyyət yaradaq. Vaxtilə bunu Qubalı xan məsələnin ortalığa atanda bəzi xanlıqlar demişdi ki, axı necə, bu, onu idarə forması necə olasa, demişdi ki, xanlıqlar şurası yaradar və xanlıqlar şurası bir sədr seçər, yəni bir baş xan seçər, yəni məsləhəti də yer gələn də bundan alar. Amma bu da baş tutmadı. Müəyyən qədər Azərbaycanın şimal şərqin birləşdirə bildi Quba xanlığı, amma uzağa gedə bilmədi. Lənkəran xanlığı haqqında da qısaca məlumat vermək istəyirəm. Lənkəran xanlığı 18-ci əsrin ortalarında yaranmışdı. Xanlığın mərkəzi əvvəl Astara olur, sonra isə Lənkərana köçürülür və 1736-cı ildə Nadir Şah tərəfindən əsasən xanlıq təşkil olunmuşdu. Daha doğrusu, üzr istəyirəm, xanlığı yox. Yəni, həmin ərazi bir bəylər bəyliyi kimi nəzərə alınmışdı. 1736-cı ildə Nadir Şah artıq Səfəvilər nəslindən olan Ərdəbilli
Seyid Abbas bəyi ora hakim təyin eləmişdi. Qaraxan ləqəbi ilə, yəni Seyid Abbasın oğlu Qara bəy tərəfindən Cəmaləddin Mirzə bəy Lənkəran xanlığının iqtisadi siyasi gücünü artırmaq üçün bir sıra tədbirlər görmüşdü. Yəni burada daimi qoşun təşkil edir. O cümlədən də xan nəslindən olan olmayanların torpaq sahəsilərində müsadirə eləyərək özəlinə keçirdir. Qaraxanın xarici siyasətində Rusiyaya meyl etməsi bu aydındır. Yəni həmişə Rusiyaya meyl edir. Gilan xanı Hidayət xanın 1768-ci ildə Lənkəran hücumundan sonra artıq Gilan xanına qarşı mübarizədə Qara xana Qubalı Fətəli xan kömək edir. 1785-ci ildə Lənkəran xanlığı Quba xanlığından demək olar ki, azlı vəziyyətə düşür. Sonra 1786-cı Mir Mustafa xan hakimiyyətə gəlir və Mir Mustafa xanın dövründə, yəni 1795-ci ildə Lənkəran xanlığı Ağa Məhəmməd xan Qazar hücumuna məruz qalır. Lənkəran əhalisinin bir hissəsini deməli Saradasına köçürdən Mir Mustafa xan məcbur olub müdafiə mövqeyi tutur. Rusiya ilə yaxınlaşmaq üçün öz nümayəndələrini Şimali Qafqaza və Peterburqa göndərir. Bakı və Gəncə xanlıqları haqqında da yenə də deyirəm ki, müəyyən söhbətləri eləmək olar. Biz onsuz da Azərbaycanın Rusiya tərəfindən işğalına başlaması, yəni 1819-cu əsrin əvvəllərində, 1801-ci ildə deməli, belə deyək də, Gürcistanın işğalı və Gürcistandan sonra Azərbaycan torpaqlarına Rusiya qoşunlarının girməsi, o cümlədən Çarbalakənə hücum, Gəncəyə hücum və digər ərazilərə hücum məsələsi artıq Azərbaycan ərazisində xarici müdaxilənin başlanması və Azərbaycan torpaqlarının xaricilər tərəfindən tutulması məsələsi artıq gündəmdə olur. Yenə də deyirəm ki, bütün bu Azərbaycan torpaqlarının istər Osmanlılar tərəfindən, istər Rusiya tərəfindən, əsasən Rusiya tərəfindən ələ keçirilməsi bir növ onu göstərir ki, artıq Azərbaycan xanları öz iddialarında, iddialarından əl çəkmir və yaxınlaşmırlar, birləşmirlər və bunun nəticəsində də Azərbaycan torpaqları xarici müdaxiləçilər tərəfindən ələ keçirilir. Keçirilərindən sonra isə artıq İranda hakimiyyətə gələn Ağa Məhəmməd Şah Qacar, müəyyən əraziləri tutan Ağa Məhəmməd Şah Qacar artıq Rusiya ilə müharibələrə başlayır və müharibə nəinki Ağa Məhəmməd Şah Qacar tərəfindən, sonraki xanlar tərəfindən, Nizami Fətəli xan tərəfindən və sonraki Qacarlar tərəfindən də bu davam elətdirir. Və nəticədə Azərbaycanın ərazisi Rusiya-İran arasında bölünür, müəyyən çox hissəsi İranda, müəyyən az hissəsi isə şimaldakı torpaqlar Rusiyaya qalır. Bu vaxtda biz geniş məlumat verəcəyik, vaxtımız çox getdi, hələlik bu qədər çalışın, mühazirədən istifadə edin, çünki mühazirə plan üzrə gedir və gələn dərsimizdə bunlar haqqında geniş müzakirələr təzədən sual-cavablar apara bilərik. Hələlik bu qədər.